Sağlamlığının qeybindən qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində xəbərlərin vaxtıdır. Dünyada və ölkədə baş verən ən son tibb xəbərlərini bizdən izləyin. Studiyada sizinlə mənəm Günelibadova. Dünən Qızılcadan həyatını itirən uşağın bu dəfədə qardaşı yoluxub. Yunusun vəziyyəti ağır stabil olaraq qalır. Detalları bilmək üçün sujetimizi izləyin qardaşı Uğur Qızılcadan vəfat edən 2019-cu il təvəllüdlü Yunus Elvin oğlu Abzadə yüksək hərarətə görə Bakı şəhərindəki xəstəxanalardan birinə gətirilib. Azyaçlının babası Elçin Abzadə bildirib ki, Yunus hazırda Bakıda Məhəmmədi multimodal tipli xəstəxanasında müalicə alır. Bizi yanına buraxmırlar, təhcənanəsi yanındadır. Elə Qızılcaya da ilk anası yoluxmuşdu. Daha sonra uşaqlara da keçdi. Hazırda ananın vəziyyəti yaxşıdır, sağalıb. Uşağın yanında da özü qalır. Yunusu dünən gecə xəstəxanaya yerləşdirə bildi, qızdırması var idi. Sonrakı vəziyyətindən xəbərimiz yoxdur deyə baba bildirib. Məsələ ilə bağlı Tibb bərazi bölbələrlərin idarəetmə birliyindən xəbər verilib ki, Yunus dekabrın 18-də saat 19.30 radələrində Məhəmmədi modul tipli xəstəxanasına yerləşdirilib. Ona zəruri tibbi xidmətlər göstərilib. Hazırda müalicəsi davam etdirilir. Vəziyyəti ağır stabildi. Bəzi ölkələrdə peyvənd məcburidir, amma bizim ölkəmizdə, Türkiyədə bunlar valideynlərin ixtiyarına buraxılır. STV xəbərin xüsusi buraxılışında qonaq olan professor Ateşkara məhz bu mövzuda danışıb. Bundan əlavə professor bildirib ki, Türkiyədə çoxsaylı valideynlər peyvənd vurdurmağın tərəfdarıdır. Hazırda dünyada virusların yayılmağı ilə bağlı onlara qarşı peyvəndlərin vurulması mövzusu gündəmdədir. STV xüsusi xəbərin qonağı olan Türkiyəli professor doktor Ateş Kara bildirib ki, hətta bəzi inkişaf etmiş ölkələrdə peyvənd məcburidir. Fransa'da, İtaliya'da, Amerika'nın bəlli bölgələrində, eyaletlərində aşı zorunlu. Çünki şöyle bir şey var, aşı çox koruyucu, çox effektiv, çox güclü, amma aşılar heç bir zaman aşıyı olan 100 çocuğun 100'ünü də qorumaya olmayabiliyor. Mm -hmm. Aşı yaptığımız çocukların 99'u korunuyor mesela kızamıkta. Ama bazı aşılarda bu rakam 95 oluyor. 5 çocuğu aşı yapsak da tam koruyamayabiliyor. Profesör hemçinin öz ülkesinde valideynlerin uşaklara peyvent vurdurması ile bağlı meseleye de tohunup. Türkiye'de de açıkçası aşıların uygulanmasında çok büyük rakamlara ulaşıyoruz biz. Genel anlamda baktığımız zaman özellikle de çocuklardaki aşılarda %96, %97 gibi rakamlarımız var. Bu çok büyük ama amaç tabii tüm çocukları koruyabilmek. Burada biraz aşıyla ilgili tereddütü olan anneler olabiliyor, babalar olabiliyor. Ve özellikle de bazen nasıl söyleyelim çok doğru olmayan veya farklı şekilde nasıl denilir saptırılan aslında doğru söyle değilken biraz böyle çevresinden dolaşılarak saptırılan bazı bilgilerle ıı, aşılarla ilgili tereddüt yaratılabiliyor. Bu da aşıdaki rakamları düşürebiliyor. Təbibin icraçı direktörü Vüqar Qurbanov isə ölkəmizdə grip əleyhinə peyventlenme üçün müraciət edenlerin sayının çok olduğunu bildirib. Səhiyyə Nazirliyi tərəfindən grip əleyhinə vaksinlar artıq ölkəyə gətirilib və ə, təbib tabiliyində olan tim məsələrində bunlar poliklinikalar, regionlarda isə xəstxanlarda vaksinasiya qripə qarşı vaksinasiyalar həyata keçirilir. Yeni başlanılıb prosesə, amma müraciət sayı var. Bunun artıq statistik rəqəmlərini artıq 1 aydan sonra biz dəyiq şəkildə bildirə bilərik ki, müraciət sayı nə qədər oldu və hansı faizlərdə vətəndaşımız vaksinasiyadan istifadə edib. Eyni zamanda icraçı direktor ölkədə qızılca əleyhinə adiyyəti səhiyyə orqanlarının tərəfindən lazımi addımların atıldığını qeyd edib. Əgər şəkər xəstəsisinizsə və ayaq dırnaqlarınız uzanıb ətinizə keçirsə, bu çox təhlükəli olar. Hətta amputasiyaya qədər gətirib çıxarda bilər. Bu fikirləri dünən Səhiyyə televiziyasında yayımlanan canlı həkim qəbulu verilişində professor Adil Qeybulla deyib. Bahar görəy professor bunu necə əlaqələndirir və hansı çıxış yollarını bizə təklif edir? Şəkər xəstəliyi olanların ayaq dırnağının uzanıb ətə keçməsi amputasiya səbəb ola bilər. Bu sözləri S TV-də yayımlanan canlı həkim qəbulu proqramında professor Adil Qeybulla söyləyib. Diyabetik ayaq olan xəstələr, çünki şəkərlidiyabetdə diyabetik ayaq demək olar ki, adətən olur. Ona düşüncü şəkər xəstəliyinin nəticəsində burada damarların, sinirlərin, toxumaların zədələnməsi baş verir. Ona görə də bu cür irinləmələr, bu cür zədələr mütl mütləq nəzarət altına alınmalıdır, çünki bunlar diabetik fleqmoniyə və sonda amputasiya gətirib çıxara bilər. Həkim şəkər xəstələrinə dırnağın ətə keçməsi hallarında nə etməli olduğundan bəhs edib. Yaxşı olar ki, bu xəstə cərrahə müraciət etsin. Həmin zona, e, dırnağın kənarı hissəsi rezeksiya olunub, tam təmizlənməlidir. Ondan sonra müxtəlif yanaşmalar var. O e, dırnaq yatağının həmin kənar hissəsi ləğv edilir. Orda müxtəlif əməliyyatlar, e, tikmələr və s. şəklində həmin yataq ləğv edilir və ondan sonra e, bitişir. Yəni bu cür e, məsələ varsa, bir də həmin şəxs öz dırnağını tutarkən onun kənar hissələrini mütləq həmişə götürməli idi. Çünki dırnağın mərkəz hissəsi tutulur, amma kənar hissələri qalır, olar gedib dırnağa e, ha, Kənarları mütləq qaldırıb kəsmək lazımdır, çünki onlar ilişir toxumalara və orada ilinləmə törədirlər. İzləyicinin sualına cavab olaraq mütləq cərraha müraciət edilməli və həkim ilkin tədbirləri görməli, irini aradan qaldırmalıdır deyə Adil Qeybulla cavab verib. İki əskər düşünün. Hər ikisi donmaq üzrədir, lakin onlar bir-birinə düşməndir bir rus, biri ukraynalı. İnsan ölüm ayağında olanda, ölümlə üz-üzə gələndə nə düşmən tanıyır, nə də yad. Biri Rusiya ordusunda, o biri Ukrayna silahlı qüvvələrində xidmət edən iki ağır yaralı əsgər boz zonada 10 gün bir-birinə kömək edib. Babqa çağırış nişanlı rus hərbicisi Ukrayna qoşunları ilə döyüşdə itkin düşüb. Qarda sürünərək irəlilədiyi vaxt Ukraynalı yaralı əskərlə rastlaşıb. Hərbçilər bir-birlərinə ilkin yardım göstərərək xilas axtarışını davam etdiriblər. Onlardan yalnız rus əskəri sağ qalıb və əlləri üzərində sürünərək özünü rus qoşunlarının ən yaxın mövqelərindən birinə çatdıra bilib. Hal-hazırda həyatı təhlükədə deyil. Həkimlər əskərin donmuş ayaqlarını xilas etməyə çalışsa da amputasiya variantını istisna etmirlər. Donma dəri, dər altı və daha dərin toxumaların soyuğun təsirindən yeri zədələnməsidir. Uzun müddət soyuq temperaturda olarkən orqanizm bədən temperaturunu tənzimləyə bilmir. Bu zaman bədəndə qan dövranı pozulur, donan nahiyədə keyləşmə, dəridə şişkinlik, qızartı və barmaqlarda uyuşma müşahidə olunur. Don vurma zamanı toxumalar dərhal zədələnmir. Əvvəlcə soyuğun təsirindən həssaslığını və rəngini itirməyə başlayır. Ona görə də ilkin müdaxilənin vaxtında və düzgün aparılması çox vacibdir. Dekabrın 1-dən 17-sinədək 10 nəfər koronavirusdan dünyasını itirib və buna görə də maska məcburidir. Xəbər Hindistandan gəlib. Hindistanın Kerala ştatında koronavirusa yoluxma hallarının say artımı Karnatakada tibbi maskanın taxılmasını məcburi edib. Karnataka hökuməti bu barədə sərəncam imzalayib. Hökumətin sərəncamı hələlik 60 yaşdan yuxarı insanlara Həmçinin ürək və tənəffüs xəstəliklərindən əziyyət çəkən 70 sakinlərinə şamil edilir. Bununla belə koronavirusun yayılması ilə mübarizə üçün yeni tədbirlərin siyasətini açıqlayacağını vurğulayıb. Qeyd edək ki, Kerala-da COVID-19 hadisələrinin sayında kəskin artım müşahidə olunub. Son 1 həftədə yoluxmaların sayı 3 dəfə artıb və dekabrın 1-dən 17-sinədək 10 ölüm halı qeydə alınıb. Hazırda 70-də gündə 300-dən çox COVID-19 hadisəsi qeydə alınır. Alimlər öləndə beynimizin hansı nöqtəsinin dayandığını tapdılar. Görəsən bu ölümümüzün qarşısını ala biləcəkmi? Detalları bilmək üçün mütləq xəbərimizi izləyin. Bəlkə elə bununla da ölümsüzlük qazanacaqsınız. Alimlər tarixdə ilk dəfə olaraq beyin ölümü baş verən zaman hansı nöqtənin qapandığını müəyyən ediblər. Ölümün beyin adlı bir qrup kimyavi maddənin orada elektrik dalğası yaratması nəticəsində baş verdiyi müəyyən edilib. Son araşdırmalara görə bu vəziyyət tərsine çevrilə bilər. Tədqiqatçılar iddia edir ki, beyin ölümü qarşısı alınan və geri qaytarıla bilən prosesdir. Fransadakı Paris Beyin İnstitutu bu cür ölüm zamanı baş verən kimyavi və elektrik aktivliyə ölçüb. Təcrübə nəticəsində Məlum olub ki, ölüm düşündüyümüz qədər sadə deyil. Belə ki, ölüm prosesinin beyində necə göründüyünü araşdırmaq üçün komanda cərrahi yolla kiçik zondları hüceyrə qruplarına, bəsiçanların beyinlərindəki ayrı-ayrı neyronlara yerləşdirib. İnstitutun apardığı araşdırmanın əsas məsul şəxsi Severin Mahon ölüm anının ani bir hadisə olmadığını və bir nöqtəyə qədər geri qaytarıla bilən uzun bir proses olduğunu müəyyən edib. Biz hələ geri dönüş nöqtəsinin hard olduğunu dəqiq bilmirik, deyə alı bildirip İcbari tibbi sığortada müştərək maliyyələşmənin tətbiqi daha bir il müddətinə təxirə salınıb. Prezident İlham Əliyev bununla bağlı tibbi sığorta haqqında qanununa dəyişiklik edilməsi barədə qanun imzalayıb. Qanunla əsasən sığortanın ilkin tibbi sanitariya yardımına müraciət etmədən birbaşa ambulatoriya poliklinik, laborator, funksional diaqnostik tibbi xidmətdən istifadə etdikdə və ya icbari tibbi sığorta çərçivəsində tibbi xidmətlərdən istifadə etmək məqsədi ilə yönləndirildiyi tibbi ərazi bölməsindən kənar laşənd dövlət tibb müəssisəsinə müraciət etdikdə müştərək maliyyələşmə məbləği ödənilməlidir. İcbarət tibbi sığorta üzrə geniş işlərin görülməsi və sistemin formalaşdırılması məqsədi ilə qanuna qeyd olunan müvafiq maddənin tətbiqi 2025-ci il 1 yanvar tarixlə kimi təxirə salınıb. Bu günün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibbi yeniliklərini dinlədiniz. Sizinlə studiyada mən idim Günel İbadəva. Bizi müxtəlif sosial şəbəkələrdə izləməyi unutmayın, çünki ən son tibb xəbərlərini biz veririk. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağ olun.